Hər kəs salam. Bu videonun başlığını tez-tez çəkməli oldum. Çünki vaxtım yoxdur. Bilmirəm, səsim gəlir ya yox. Axı planlanı yəni bilməli səhərdəyəm. Aeroportdayam və təxminən 6 il sonra Azərbaycana gedirəm. Qərbə istər içindəyim, yəni biraz həyəcanlıyam, biraz pisim oluram. İstanbulla gedəcəm, İstanbula çıxacam, oradan dəyişəcəm. Görə nə hissəyə keçirirəm, ilk dəfə tək gedirəm, biraz qorxuram. Amma hələ ki, bura qədər yaxşı gəlmişəm. Keçdim, artıq gedirəm. Təyyarə eləmə, axır ki. Deməli, Türkiyəyə gəldim, çatdım. Arxada, görsənir elə belə. Sandım ki, iki dəfə deyə, sandım ki, biraz çatın olardı. Onun sonra sandımdı. İndi 6 saat, təxminə 6 saat falan gözləməliyəm. 4 saat falan gözləməliyəm ki, deyilsin, hansı qapını gözləməliyəm. Amma 6 saat oldu, təxminə tutdu. Mən çətin təsəvvür eləmişim, amma yaxşı oldu. Düz yolda biraz çəkə bilmədim, narahat deyildim. Çünki ortada oturmuşum, çevrəm oturma. Və ümid edirəm. Ümid edirəm deyəndə nətinə yazdıq ki, qıralda oturam. Bakı uçanda görə çox sevinirəm. Çox bir şey çəkə bilməmişim aslında. Çünki ona qarşıqlarız, qapını falan. Təbii ki, fəyidiyə çətin gəlirdi, amma çox həyəcanlıyım, yəni Azərbaycan gitmə həyəcanım. Bilməm, yavaş danışam yəqin, çünki deyirəm eşitli. Azərbaycan getmə həyəcanı, özürüm, təsəvvür edə bilməm ki, həmşə o təsəvvürümdə qalıb ki, xəyalımda qalıb ki, Azərbaycan getmişəm falan. Amma indi onun gəsirləşməsi biraz inandırdı gəlmir, amma yenə də sevdim. Çox yoruldum da gözləməkdən. Artıq 3 saatdən az vaxtım qalır. 2 saat falan açıldı qapılar. Çox sıxıldım artıq burada oturmadan. Eləməyə də heç yoxdur, internet də yoxdur. Amma burada yaxşı yerdə oturmuşam. Görə bilirəm buradan. Ən azından gedib gələnləri. Bir geçsəydim, həyatından öldürəm. Ətraflı yatır, həmi? Deyəm, sən ağlayarsın əndə, saxlar gəlin ona bunu. Mən də axır dayım qızıq da. Bizde şey yok diye. Keşke hakikaten gösterdiğine yoktu bizlerle. Bizi zemmem oğlum. Hoş şey aldım. Hemşe evde hiç iyi de. Ben hemşe bedenle. Ben tezliyem de bunlar öyle. Herkese salam.
bir həftəni çəkmədim, bir həftədə atıb buradayım. Başım o qədər qarışdı ki, ora git, bura git, çəkə bilmədim et. Yine biraz başım şey olur. Gedirəm, sizə hara sədərəyə gedirəm. Mən ora illər əvvəl getmişəm. İllər əvvəl dediyim, uşaq olanda getmişdim axırıca. Və yadımda da qardaşımın toyu idi. Onun toyu üçün paltar almağa getmişdim. Ondan sonra heç getməmişəm. Maraqlı durdu, nə dəyişikliklər olub. Herkese salam. Gelmişim kəndə. Bu da böyüdüyüm ərazilərdir. Mən gələndə bura. Mən bura gələndə balaca vaxtı. Hər şeyin balaca vaxtının son dəfə 16 yaşım olanda gəlmişəm. Mənə şu o qədər böyük gəlirdi ki, indi amma da tam əksinə olub. Hər şey o qədər balaca gəlir ki, uzaq olan yerlər yaxın gəlir. Ona görə qəribə bir şeydir, qəribə gəlir mənə. Çox şey dəyişilib, amma yenə də xatirələr qalır. Bu gün də mantı eləyirik. Haradadır burada? Nənəyə baxıb öyrənirəm. Necə? Mən qabıq et, yedə ayı. Aslı çox asandı. Əsas dadıdır. Dadı da inanıram ki, əladır. Paket olmasından. Bak, elime bak. Adına. Ele bak. Görürüm, görürüm. Sö. Maladesin. Hasatlığa bir bak. Yemeğe ne var? Demek ki üstünün karı pişirir buna. Koyduk. Kənd həyatının son günündəyim. Mən heç buradan getmək istəmirəm. Çünki mən buranı sevirəm. Mən uşaqlıqdan buranı sevirəm. Amma vaxt baxımından getməyəm. Biz də səni sevirik. Çiçək alalım. Sağ olun. Əlim qanalım var. İnşallah gələn dəfə gələndə daha çox qalacağım. Bilmirəm, mən buranı uşaqlıqdan çox sevirəm. Buralar mən böyüyən yerlərdir və bilmirəm, nədənsə mənə doğma gəlir. Yəni, burada özümü çox rahat hiss edirəm. Balaca şəhərdir, düz, balaca yerdir mən gəldiyim. Kənd də demirəm, şəhərdir də bura. Şəhərdir, amma yenə də mənə çox doğma gəlir. Bakıdan, Sumqayıtdə mənə bura doğma gəlir. Pis olaram düzdü gedəcəyimə, amma vaxt baxımından getməliyim yenə də. İndi də getmişim, alış-veriş eləmişim, yol üçün bir şeylər almışıq. Buradakı, bura mağazaya girəndə mən nostalji yaşadım ki, uşaq vaxtı gördüyüm, bəyəndiyim, sevdiyim şeyləri yenidən tapa bilmək çox maraqlı gəlir mənə. Bu, belə kebab eləmişik, fərqdir. Qubaya gəlmişik də. Çəkib damlar zorlaşmışıq. Gəlib qalmışıq burada yolda maşın. Çəkirsən, video çəkirsən, baxan əlində çəkirsən.
Çəkim səndə. Gəl. Salam əleyküm. Qalmışıq yolda. Maşınımız dönmür. Qalmışıq burada. Taksi gözləyirik. Avtobus. Ceylun olana qədər dərdik, avtobus girə bilmir. Tökülmüş yollara. Çox maraqlı bir şey. Qaçqınlar kimi. Bu üstü də. Birbirinin açıqısını əsrə almışam, məzbən yatırmışam. Ay, mən çıbralarına getmək istəmirəm. Dala çox əşəmi. Burada nənə həmişə kimi sevimsdə keyif eləyir. Yəni, yeməkdən sonra olmazsa olmaz. Günün sonu, Qubada bir günün sonu. Çox yorulmuşam. Nənə də yorulur. Nənə sənin yanında yorulmuyor. Mən sənin yanında yorulmuram. Eni gözləyirik ki, taksi gəlsin. İmbalı taparsın. Nənənin ayağı ağrıyır, onu avtobusa qədər çıxartmaq. Avtobus bura gələ bilmədi, çünki kəydə oradan düşə bilmədi. Bura döngə falan biraz şeydir. Məsələ maraqlı keçir, bura maraqlı yer idi, dağların arasında filan. Amma getməli yardım. Gəl 20 gündən çoxdur Bakıdayam. Hava söz Azərbaycan. Nəvət işə. Sənə şəhərə bu gün gəlirəm. Anlamaq lazımdır.
Allah şeylərimi alır. Buralar çox qəşəngdir. Çox sevirmişəm. Əsasən də bu yerini. Sıra. Çok sağ olun. Sağ olun. İçer şehrin videosunu çekir ha. Sonra özümə düşünürəm ki, öz ölkəmizə turist kimi gəzirik. Amma onun öz marağı var. Bu içər şəhəri görəndə, qalıntılar filan görəndə, istəyirəm o vaxtlara gedim, o vaxtlarda yaşayayım. Sadəcə yaşamaq kimi yoxdur, yəni qıraqdan baxım olan. Bu arxamdakı qız qalasıdır. Bura... O vaxtdan biraz sonra məncə birinin verdiyi məlumatlara görə, əgər düz başa düşmüşəmsə, ondan sonra tikilən binadır. Şərqlə qərbin ahəngidir, belə bir şey dedi, onu verdiyi məlumatlara əsasən. Ki, onunla onu birləşdirir, yəni ayrılmaz ikimizdir. Ay, bu şəhəri çox sevirəm. Bu səsgü üçün də çox tanışmışam əslində. Qarışıb alış-verişə bir də çəkməyəm. İndi çıxıram ki, hava qaralmış. Bilmirəm, Azərbaycan suyundan, nəyinin havasından, nəyindəndir. 12 saatı tövləyəm, az qala. Amma heç yorğunluq hiss eləmirəm. Burada qalmağın elə şeydir. Şəhərin gözəlliyini videolarla, şəkillərlə, sözlərlə ötürmək mümkün deyil. Bakı çox, çox qəşən şəhərdir Bakı. Çox sevirəm mən bu şəhəri Bakını. Özümü burada, necə deyim, tam Azərbaycanda kimi sevirəm. Bu şəhər üçün darıxacaq. Gələn dəfə gələnə qədər.